Salam, hər vaxtınız xeyir olsun əziz yoldaşlar. E, demək, ki, bu günlərim bildiyiniz kimi 14 daxil imtahanı oldu, dövlət hüququ ilə bağlı. Və yəqin ki, hər biriniz imtahandan uğurlu nəticədirsiniz. Ümumiyyətlə imtahanı belə dəyərləndirmək e, yerinə qalsa, imtahan baxımından, yəni e, hər zaman dediyimiz kimi qanunvericilik baxımından əhəmiyyətli yazılılar qanunvericilikdə digər fənnlərə baxanda, yəni belə deyək, e, müqayisəyə götürsək, fevralla indiki imtahanlar arasında yəni fərq var idi. Hal-hazırda qanun verici, həqiqətən yazılısı qanun vericiyidir. Belə baxaq biraz suallarla tanış olaq. Həmişə olduğu kimi yenə suallara təqdim edirəm. Belə bir sual verildi. 2-ci kateqoriya dövlət orqanı hansıdır? E, mən də ümumiyyətlə 5 tapsa seydim, xəbəriniz olsun. Yəni mən konkret qısa hamısını görsəcəyəm sizə, yəqin hamı yazdığını, nə yazdığını bilir. 2-ci kateqoriya dövlət orqanı hansıdır? Belə bir sual verildi. Bildiyiniz kimi, Naçsa mütorisikasının ali məhkəməsi 2-ci e, kateqoriya dövlət orqanıdır. Yadda saxlayın. Ondan sonra bax bu 5 tapşdalarından birinci sual idi. Yerlərdə icra hakimiyyətləri kim hərəkət edir? Yerlərdə icra hakimiyyətlərini təbii ki, konstitusiyamızın 124-cü maddəsi əsasən yerlərdə icra hakimiyyəti yerli icra başlığı həyata keçirir. Yəda saxlayın. Yəqin ki, çox adam bunu düz yazdı. Bundan sonra belə bir sual var idi. Çox bu da 5 tapşdası ikinci sual idi. Yazmışdı ki, Dövlət qulluq haqqında qanun əsasən qulluq stajı hesablanarkən, qulluq stajı hesablanarkən belə deyək də, kim tərəfindən hesablanır? Dövlət qulluğunun qulluq stajı kim tərəfindən hesablanır? Dövlət qulluqçunun qulluq stajı onun qulluq çeşidi dövlət orqanı tərəfindən hesablanır. Yadda saxlayın. Onun qulluq çeşidi dövlət orqanı tərəfindən hesablanır. Yadda saxlayın yoldaşlar. Bundan sonra 5 taç altında sonuncu sualdır. 7-ci təsisatda ən aşağı ixtisas dərəcəsi hansıdır? Ümumiyyətlə 7-ci təsisatda ixtisas dərəcələri hansıları? Təbii ki, 2-ci dərəcə dövlət qullusu, 3-cü dərəcə dövlət qullusu və kiçik dövlət qullusu bildiyiniz kimi. Və təbii ki, ən aşağıını soruşduğuna görə ən aşağı ixtisas dərəcəsi hansı olur? kiçik dövlət quluç. Bu sualatı təkrar düşmüş bir sual idi. Keçən də bu sual düşmüşdü, yenə gətirib sualdılar. Yəni bu dəyişmə bir şey də. Hər zaman təşərrüq edib sağlar bu suallara. Sonra baxdığım ölənləri mən vebinarda dediyim məsələ. Hər zaman dim o konstitusion 3-cü maddəsi ona reformla həll olan məsələlərə hər zaman önəm verir və salır. Çünki əsas maddədir o. Yenə sualdır. Hansı məsələlər yalnız reformla həll edilir? Konstitusiya dəyişikliyi və dövlət səlahiyyətlərinin dəyişdirilməsi. Və salam. Bu şey belə deyət də adət alıb artıq. Va dekabrda salmışdılar. Fevralda yalnız referendumla fevralda salmışdılar ki, referendumla həll edilir. Bu dəfə saldılar yalnız referendum. Yəni bu məsələyə artıq çox fikir verilir. Bunun üçün belə yazıb sizə təbii ki, düz yazılıb, təbrik edirəm. Ondan sonra Hansı hallar istisnası müəyyənləşdirilmişdir? Bax, belə bir sual var idi, məhkəmə işinin haqqında danışmasasən, hansı halların istisnası müəyyənləşdirilmişdi? Orda 2 dənə cavab verdi. Bir cinayət işlərinin qiya məhkəmə icraatında qan əzətdilmiş hallardan istisna olmaqdan cinayət işlərinin qiya məhkəmə icraatına yol verilməyir, çünki görürsüz qan əzətdilmiş hal var, orada istisna halları var. Bir də məhkəmə icraatı açıq keçirilməyə. E, məhkəmə icraatı normalda açıq keçirilir, amma qapalı keçmə halları da var, istisna halları var. Yəni istisnası müəyyənləşdirilmiş 2 hal idi bunlar, yadda saxlayın. Bakı mullar yazıbsa düz yazın. Təlimata əsasən bəli, çağırışa əsasən düzgün yazılışdan söhbət gedirdi. Çox rahat sual idi həqiqətən də. Amma birində var ki, ailə, qadın, uşaq problemləri üzrə, üzrəni böyük yazmışdı. Sonra ikincidə qaçqınların məcburi köçkünlərdə bəyni böyük yazmışdı. Bir də e, Beyləqan rayon icra hakimiyyəti var idi. Hakimiyyəti h-ni balaca yazmışdı. Amma C variantı bax bu idi ki, Dövlət Statistika Komissiyasının aparatı. Yəni bu həqiqətən çox rahat sual idi. Kim bu variantı yazıbsa, düzgün götürmək olar təbii ki, yada saxlayın, cavab düzdür. Bundan sonra daha bir rahat sual. Ali məhkəmədə işlərə hansı qayda həyata keçirilir? Təbii ki, yəni bu bilməmək ayıb olar. Konstitusiyanın 131-ci maddəsi ali məhkəmədə işlərə kassasiya qədəs həyata keçirir. Yadda saxlayın bunu. Kim kassasiya yazıbsa, təbrik edirəm bir daha. Bundan sonra 9-cu suala baxın. Belə bir sual verir, çox gözəl sual idi. Hər zaman bunu izah eləyirəm. Bunun izahı da var mənim YouTube kanalımda. İzahımı vermişəm tam olaraq. Baxın Mən demişəm, ali kateqoriyədə dövlət orqanlarına yardımlı cinis təsdiqatıdır. 1-ci kateqoriyədə dövlət orqanları yardımlı cinis təsdiqatıdır. 2-3-cü kateqoriyədə dövlət orqanları yardımlı cinis təsdiqatıdır. 4-5-i isə yarımçıq 4-cü təsdiqatıdır. Getdik. Təsvan fotosu neçənci kateqoriyadır? 1-ci kateqoriyadır. 1-ci kateqoriyə yarımlı cinis təsdiqatı. 1-ə yazırıq A. Düzdürmü? 1A. Yəni cinis təsdiqatı. Qarşıqaşın bazarda komissiyasının katibliyinin təhliliçiləri. Qarşıqaşın bazarda komissiyasının katibliyi. Yəni e, bura katibli yazmamışam. Yəni bildirsən deməyisəm, kat Burda təbii ki, ikinci kateqoriyə düşür və ikinci kateqoriya gəlir 2, -ci, 2 -ci, 3 ikinci 3 kateqoriyalar hansıdır təbii ki. 2, -ci, 2 -ci, 3 ikinci 3 kateqoriyalar yardımçı 3 təsvifatdır. B gəlir təbii ki bura 3 təsvifata. Xarici ökləntizarı düməndə aparatların texniki hissələri, xarici ökləntlərin aparatları ümumiyyətlə 3-cü kateqoriya olduğuna görə bu da gəlir yardımçının 3 təsvifatına düşür. Yadda saxlayım. Brayan şaha proktorlar 4-cü kateqoriyadır və yəni dediyim kimi 4 5 yardımçının 4-cü təsvifatıdır. Bəli, bu da gəlir hara düşür? 400 təsisatına 3-ə düşür. Yadda saxlayın. Bura yazırıq bunu. Bir də ambusman regional mərkəzlərinin tədricisləri. Ambusman regional mərkəzlər 3-cü kateqoriya olduğuna görə 2-3-də demişəm yaruxu üstü təsisatdır. Bunu da gətirib yazırıq yenidən 3-cü təsisatda. Vəssalam. Səhv eləməsən 1A 2 BCD 3E. Daha doğrusu 2 BCE 3D. 3D. 3-ə deyə düşür təkcə. Vəssalam. Ondan sonra Bərabərlik hüququna aid bir belə bir sual düşmüşdü. Hammı qanun və məhkəmə qarşısında bərabərdir. Kim bunu yazıbsa, düzgün götürülsün. Yadda saxlayın. Naçman Motor Hesbəsindən bağlı səhv fikri var idi. Təbii ki, Azərbaycan Nazirlər Kabineti, Naçman Nazirlər Kabinetinin qərar məsələlərini ləğv etmiş. Yəni bu absud bir şeydir, da belə bir şey yoxdur. Yadda saxlayın. Yəni bunu kim yazmışsa, düzgün yazıb. Sonra konsessiyasının hansı fikir doğrudur? Orada bir belə sual var ki, Ali Başqanmandan, Ali Başqanmandan Yeliz yaşma saat salatdərinin müəyyədir və yeliz öz daxili orqanlara əlavə sülh verə bilər. Bəli. Burada bax belə bir sual var idi. Belə bir cavab verə. Kim o cavabı yazıbsa, düzgün götürsün. Bəli. Ali Başkommandan belə bir sual verilib ki, hansı fikir doğrudur? Orda D beş çaplarında özlədə bu sual sonluqlarda idi və D variantdır, mənim dediyim cavab. Ali Başkommandan, yəni prezident, yeliz yaşma saat salatdərinin müəyyədir və Yerli öz daxili orqanlarda əlavə sülahət verə bilər. Çünki yerli öz daxili orqanlarına həm qanun verici həm icra orqanları əlavə sülahət verə bilər və biz bunu götürə bilərik təbii ki, yada saxlayın. Kim bunu yazırsa düzgün götürə bilər yoldaşlar. Bələdiyyə ilə bağlı yanlış fikir. Müəyyəndə bələdiyyə üzvlərinin tanınması, bələdiyyə istəsə sadəcə çoxundan qəbul edə bilməz. Niyəki bələdiyyə üzvlərinin tanınması belədirsələ təna aid deyil. Bələdiyyə icazalarında bağlı məsələlər dair yəni, sadəcə çoxluqla qəbul olunur beləsək qərarlar. Yəni qəbul edilə bilər axı sadəcə çoxluğun qəbul edilə biləcəyin tanınması ilə. Yəni mümkündür. Qəbul edilə bilməz deyən bir şey yoxdur. Yəni belə bir sual BB-lərdə var idi, yadda saxlayım. Edilə bilməz deyə bir şey yoxdur. Üzvlərin tanınması sadəcə çoxluqla qəbul edilə bilər. Çünki bu bələdiyyə səlahiyyətin arqasında bir məsələdir. Yəni bu da icazədə həll olunur. Sadəcə çoxluq qəbul edə bilər. Ondan sonra konstitusiya ilə bağlı yanlış fikrandır. Konstitusiya abiler 83 sətrlə qanun konstitusiya qanun şəklə qəbul olur. 83 deyir bu təbii ki bu 95 sətrlik olmalıdı ya da saxlayın. 91 sətrlə qanun konstitusiya qanun şəklə qəbul edir. Bu 83 deyil. Yəni bunu deyəkil səhv yazan olmaz mənim fikrimcə. Dövlət qulu haqqında qanun əsasən şura ilə bağlı yanlış ifadə yazmışdı ki, orada A variantında Şuranın fəaliyyətinin təşkilinə dövlət qüidətmə şurası tərəfindən yaradılan katib hərt keçirir. Şuran fəaliyyəti katib hərt keçirir razıyam. Amma bunu şura yaratmır axı, özü yaratmır. Bunu prezident yaradır müvafiq icraş dedik ki müəyyətli qurum. Yəni prezidentlər tərəfindən yaradılan chaatıbdir. Yəni bu şura özü yaratmır bunu. Səf fikr bu idi, yada saxlayın. Ondan sonra yarımçıq ikinci təsdiqatın ən böyük səci hansıdır? Təbii ki, böyük referendum. Baş böyük 1 bir, birinci təsdiqatdır, böyük 1 2 ikinci təsdiqatdır. Ən böyük ikinci təsdiqatı hansı olur? Təbii ki, böyük şəhrin götürür yoldaşlar, yada saxlayın. Ondan sonra belə bir situasiya, yəqin ki, mən qısa konkret yazmışam. Çox rahat vəziyyətdir bayraqla bağlı. Çox rahat heqiqətən. Texniki işçi mənat həm günənə qədər bayrağın yuxarı hissəsindən 10 saat bir qara leçpət bəlkə də sonra yarıya qədər endirir. Məşqdə müəllim bunu, yəni texniki işçi rahatdır, yəni belə bir şey edə bilmərsən. Bu düzgündür. Sən bayrağı axıra qədər beləcək də tam axıra qədər salmalısan. Texniki işçi bilir ki, yəni qanunda belə hal azəri tutulmayıb da, mümkün deyil bu. İndi texniki işçi yəni haqlıdır, haksızdır və bayrağı istifadə qaydaları hətta qanun əsasən hansı düzgün quraqlarıdırsa, təbii ki, çim orada yazıbsa ki, texniki işçi haqlıdır, cavabı düzdür. Və salam. Bəli, texniki iş saqıdır. Yarıya qədər endirilir, yuxarısı da qaraledib bəlkə də 10 sm vəsalam. Pam endirmə deyən bir şey yoxdur. Kim yazılıb texniki iş saqıdır düzdür. Etik davranış qaydaları haqqında qanuna əsasən ictimai siyasi fəaliyyətlə bağlı hansı fikir səhvdir? Belə bir söz var idi orada C variantı deyir. Bax bu kim yəqin yazılıb keçəcək. Dövlət qurumusunda, dövlət orqanlarında ümumiyyətlə həmkarlıq və infrastrukturun yaratmaq, yağ təmin orqanlarında göstərilən strukturun yaradılması yarıbə qadağandır. Kimdə də olar. İstifadəsi siyasi biliklər struktur yaradılmır. Həmçəllə rahat yaradla bilər. Yəni elə bir şey yoxdur ki, həmçəll həmkar yaradılmasın. Həmçəllər yaradla bilər. İstifadəsi siyasi e, siyasi fəaliyyətlə bağlı fikir axtarırdıq, e, səf axtarırdıq. Kim bu cavabı yazıbsa, rahat düz götürə bilər yoldaşlar. Yadda saxlayın, həmçəllər yaradla bilər. Vətəndaş müraciətinə bağlı əsas prinsiplər çox rahat sorudur, həqiqətən də. Vətəndaş müraciətinə bağlı əsas prinsipləri 3 dənə, yəni 1 2 3 4 5 belə bir, bir, bir sual idi təbiçi sərbəst könül hərəkət edilməsi şəraiti adılması, müraciətə tələblərin vahidliyi və sənin müraciət hüququndan dövlət orqanları dövlət maraqlarının uzlaşdırılması vəsalam. Bu cavablar idi, orada düzgün cavablar kim bunları yazıbsa, düzgün götürəcək. Vəsalam, cavab düzgündür. Bitdi getdi. 20-ci sual Elektron imza elektron sənəd haqqında qanun əsasən hansı fikirlər düzgündür? Bəli, burada da yenə sıralama idi 1 2 3 4 5 belə sual düşmüşdü. Yadda saxlayın ki, 1-də yazmış ki, ünvanlandığı şəxs məzmunu Ümumi səqidə qeyd olunur. Bəli, düzgündür. Vaxt göstərən imzalar xüsusilə qeyd olunur. Bəli, düzgündür. Bir də daxili və xarici təqdimat formalarına malicdir. Bəli, düzgündür. Bitdi, getdi. Yəni bunları kim yazıbsa, orada var idi ki, elektron sənədin əslini həm daxili, həm xarici təqdimat forması ola bilər. Yəni səhvdir də təbii ki. Elektron sənədin əsli daxili, daxili təqdimat forması ola bilər. Xarici yoxdur orada. Yəni e-mailin o cümlələri içində 1 2 3 4 5 içində yərir. E-mailin kim bu 3-ün yazıbsa, düzgün götürsün rahat olaraq. Sonra burada dövlət dili ə e, haqqında ümumiyyətsə qanun əsasən dövlətli iqtisadi qanunası hansı fikir e, düzgündür? Təbii ki, bu 5 tapşlardan da 3-cü sualdır. Səhv eləmirəmsə 3 idi da. Silahlı qüvvələrin e, Azərbaycanlı silahlı qüvvələrində qanunvericisə imay edilmiş hallar istisna olmaqla dövlətli işlənir. Orda yəni çox şey var idi. Bəlkə bu imay bu söz e, başqa yerdə var. Başqa bir o, həmin sualda başqa bir ətdə var idi. Yazmış ki Azərbaycan Respublikasının ümumiyyətsə hökümdar orqanlarında Qanuni vəzimet məşğulları istisna olmaqla dövlət tərəfindən işlənir. Yəni bu sual bu cavab bu düzdürsə variant safedə ya da saxlayım onu. Orda tərcüməsi verilir. Hüquq məzuluqla bir-biritsəsə tərcüməsi verilir. Amma silahlı qüvələrdə isə, yəni qanuni zinzlərdumuş hallar istisna olmaqla dövlət tərəfindən işlənir. Yəni bu söz istisna olmaqla sözdür. İmin buna eləyir. Kim bu sözü yazıbsa düzgün götürsün. Və məşhur çox gözəl sual idi bu. Xeyrita. Milli məsələlətdi və ümmi qaydalarla bağlı aracılığı möyitmək. Yəni burada hamı gedir səsdən danışır, səsə lazım deyil. Bax, həll etdiyi məsələ, ümmi qayda, ümmi qayda. Orda cavablara bir dənə bu düzgün gəlirdi. Həll etdiyi məsələ, ümmi qayda, ümmi qayda. Yəni sən bunu hansı həll etdiyi məsələ, hansı ümumi qayda olduğunu bilməlisən. Lazım deyil 83, 63, 63, yəni elə şeylərə getməyə ehtiyac yoxdur. Hansı ümumi qaydadır, hansı həll etdiyi məsələ bitdi, getdi, qısa, konkret. Belə. Onlansa sonra 22 dən suala baxın sizə hə dediyimə. Bax orada var idi deyim siz. Situasiya var idi. Naftçıvanın Militər Zoradə Şurasında işləyən A adlı şəxs, e, belə deyək, özünə onlayn kurs açır, nəmdən gəlir, əldə edir, sonra gedir o lan hesabını dövlət orqanı rəhbərinə xəbər vermir, gedir e, beləsiz xarici ölkəyə, oranın vəsait hesabına. Yəni təbii ki, məhdudiyyətlər pozulur da, yəni xarici ölkənin vəsait hesabına dövlət orqanı rəhbərinə bildirmədən xarici ölkəyə getmək Yəni olmaz. Yəni kim bunu düzədirsə, dələbuki düz yazır. Yəni belə düz götürülür də. Sizin niyə birisi, can verəsi, beləcə dini şəxslər deyirlər ki, gəlin yəni, onları referendum keçirin. Ona belə desək də, qüvvəyə minməyə müəyyənləşdirən. Yəni, qısa konkret vergi ilə bağlı belə deyək də, referendum keçirə bilər. Xeyr və salam da. Yəni A var, orada yəni A variantidir, yəni, B-dir. Ha, B istərsə A var. Yəni, var. Vergi ilə bağlı referendum keçsə mümkün deyil. Yəni özü necə ki əsas. Sonra çarğız artıq var idi. Ə, sənədin belə desək də, tərtibi, razılaşdırılması, rəsmiləşdirilməsi belə gedirdi. Yəni o beləsək hansı prosesə aidd idi? Yəni elə bir sual var idi. Bunu biləsək göndərilməsi, göndərilən sənədlərin tərtibi, razılaşması və rəsmiləşdirilməsi, hamısı bunu biləsək də hazırlama prosesinə aiddir. Kim onu düzəldəcəqsə? Yəni tərtib, razılaşdırma, rəsmiləşdirmə vəs-sala bitdi getdi. Yəni bunu yaza bilərsiz. Burada da elə bir sual var idi. Ondan sonra Ondan sonra orada nə var idi? Belə yoldaşlar, bax təxmini sizə mən 26, 27 sualdan məlumat verdim. Qaldı yerdə 13-cü 13 sual, yəni orada bir böyük sual qalmadı mənim kimi sizə. Demək olar ki, çoxun xəbər verdim sizə. Yəni inanıram ki, ə, hər biriniz yaxşı yazmısınız. Yəni imtahan həqiqətən yazılan səviyyəsində imtahan idi. Yəni yaza biləcəyiniz imtahan idi. Yəni fevral nisbətdə, təkrar nisbətdə bu imtahanı bazarmaq olardı. Qısa konkret bazarmaq olardı. Digər fənləri demirəm təbii ki, mən öz qalan fənnimə cavab deyim. Konkret bazarmaq olardı. İnanıram ki, sabahlarım xeyirnəcəcə olacaq. Hər birinizə uğurlar inşallah. Belə, bu gün də sizə qəbul olanları tanıtdım. Uğurlar yoldaşlar. Hələlik.